İki qat uşaqlar bir dənə palçıq eləyəm, bir dənə 100, bir dənə 200, bir dənə nələr gələr. Bacı qızım, bacıya dəstək olun, Amma bacım görün rahatlayacaq. Bacıya dəstək olun. Ürəklərim görün neynirsiz bugün? Kama çox sağ ol, təşəkkür. Getdi inşallah iki qatda. Nə atsaz ikiyə vurulacaq. Nə atsaz ikiyə vurulacaq. Hardasınız, buradasınız, dəyərli izləyicilərim. Ekran tıkında saxlamayın bu qızı bu günləri. Palçıq eləyin. Balar, iki qatdır. Nə atsaz ikiyə vurulacaq. Bir dənə gül belə ikiyə vurulur yəni. Mən də İstanbuldayım. Bizim pul da burada İstanbulda 60 AZ'dir. Nə 60 manatda otel? Təşəkkür qalb üçün. Nöqtə nöqtə. Vecini almıram. Heç kəs vecimi almıram. İnan, heç nə vecimə deyil. Bu dəqiqə o qədər xoşbəxtəm ki, yəni hər şeydən, hər kəsdən uzağam. Nənəni görürsən, nənəni? Ceyran xala necəsiz? Gün 50 manat qal. Hardasan? Hardasan, buradasan? Türkiyədə. De hara gəlim? Öpürəm xanım. Ha? De hara gəlim? Hardasan? De hara gəlim? Türkiyədə, Türkiyədə, İstanbulda. Deyə çağırsan hara gəlim deyir. Məni çağırsan hara gəlim? Hara gəlim? Hələ çatmır. Hə, mahnı oxuyursan, neynirsən? Hə də mahnı ilə sənə deyirəm, danışıram. İstanbul, Siz İstanbul. neynirsiniz? Türkiyəyə salamlar. İstanbul. Türk. İstanbul, axı. Bəli. Belə də, bizdə belə. Az balacanı da aparmısan, Pərvin? Çocuğum nənəsinin yanında. Yo, yo, onu bir ay sonra gətirəcəyik yanımıza. Hə. Uğurlar, Biz sizə gəldi, biraz uğurlar. özümüz dincələk, biraz istirahət eləyək. Çox sağ ol. Hə, lap yaxşı. Xoş istirahətlər, can sağlığı, uzun ömür. Həmişə bir yerdə. Çox sağ ol, Ceylan xala, çox sağ ol. Öpürəm. Əhbəri də səni də. Öpücüklər. Mən də öpürəm səni. Çox sağ ol Ceylan xala, çox sağ ol. Aviye. Üşüyət uşaqlar, gördünüz Ceylan xala aviye tutur. Ay, da sevdim. Parmaqda kalp atın uşaqlar, parmaqda kalp 50 dənə hədəfimiz var idi. Gör neçəsi qalıb? 45 dənəsi qalıb. Bərəkallah, hə. Tibb bacısı, xoş gəlmisiniz. Çox sağ ol, ürəyim. Parmaqda kalp uşaqlar, parmaqda kalp. Hər kəsdən parmaqda. MDV çox sağ ol. Parmaqda kalp. Qəşəng udduq. Neçə dənə win yığım sənin üstündən? Oo, günayım, xoş gəlmisən. Xoş gördüm, xoş gəlmişsin tibb bacısı. Deyirəm, neçə dənə win yığım sənin üzərindən, qız? Təzə almısan çiçilərimi. Ekran tıkı uşaqlar, ekran tıkı getdik. Bonus missiyası başlayan kimi hərənizdən bir dənə parmaqda kalp istəyirəm, canlarım mənim. Bonus missiyası başlasın ondan sonra. Uşaq Bakıdadır. Əkbər ana, Əkbər obrosadır. Uşaqlar, hər kəsdən bir dənə parmaqda kalp, hər adamdan bir dənə parmaqda kalp. Bax belə parmaqda kalp var. Baxın hədəfimdədir orada. Kamam çox sağ ol ürəyim. Hərədən bir dənə, hərədən bir dənə hələ ki uşaqlar. Hər adam bir dənə göndərsə parmaqda kalp ikiyə vurulacaq. Amma ayrı-ayrı adamlar. Hərədən bir dənə. Tibb bacısı çox sağ ol ürəyim. Təşəkkür. Hadi bir dənə parmaqda kalp uşaqlar, parmaqda kalp. Sabino, Sabina Ro, təşəkkür. Parmaqda kalp canlarım mənim getdi. Yusif çox sağ olun, təşəkkür. Gözləyin. İki qat başlayanda salam edirsən, sağ olun, Tunç, yaxşı olasın ürəyim. Ekran tıkı canlarım mənim. Əmirlidir, qalib gəldi. Mən hər zaman ekran tıkı uşaqlar. Hər kəs iki dəfə vursun ekrana. Hər kəs iki dəfə vursun ekrana. Canlarım mənim, ürəklərim mənim, dəyərli izləyicilərim. Nə vaxt gəlirsiniz? Heç vaxt ay uşaqlar, heç vaxt gəlməyəcəyik. O, təşəkkürlər qız. Çox sağ ol canım mənim. Gözlüyün iki qat başlayacaq. İki qatda hərədən bir dənə parmaqda kalp istəyəcəm. Amma oradan istəyənsiniz ata bilirsiniz yəni. Sima Dəlisov çox sağ ol, təşəkkür. Öpürəm. İki dənə gül uşaqlar. Hərədən bir dənə qəbristanlıq gülü lazımdır. Kamam çox sağ ol. Bir dənə də gül uşaqlar, bir dənə də gül. Bir dənə də gül. Təşəkkür kırmızı kalbim. Sabina Roy. Gözləyin uşaqlar, gözləyin, gözləyin, gözləyin. Yusif çox sağ ol, təşəkkür Yusif, çox sağ ol. Hüseyn çox sağ ol, təşəkkür. İnşallah bir aydan sonra gələcəkdir. Uşaqlar yad yerdə deyil ki, nənəsinin yanındadır da. Amma mamam məndən də yaxşı baxır ona. Əkbər o otaqdadır, aşağı otaqda. Mən yuxarıdayam. Gün necə atırlar səndən, ürəyim orada aşağıda. 2 qatdır uşaqlar, parmaqda kalp, ancaq parmaqda qalıb getdik. 2 qatdır ürəklərim, 2 qatdır. Bir dənə getdik, getdik, özü göstərim, parmaqda kalp, ha belə. Belə, hədəfimiz odur, parmaqda kalp. Parmaq kalp, parmaq kalp, parmaq kalp, parmaq kalp, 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 kalp. Sima Dəlisov, təşəkkür, getdik uşaqlar. Ancaq parmaqda kalp atağın. Ancaq parmaqda kalp. Hüseyin, çox sağ ol canım mənim, təşəkkür. Sabina Ro, təşəkkür. Getdik uşaqlar, parmaqda kalp ancaq, ha belə. Aynen, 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 ay. Parmaq kalp, parmaq kalp. Ancaq parmaq kalp adam, şu hədəfimizdir. Nə işləyəcəksiniz orada? Əkbər iş tapıb, inşallah ki. O, kim açdı onu? Kamam, təşəkkür, kamam. 5 qat uşaqlar. Kim hədiyyə atmaq istəyir, 5 qatın üstünə vursun, atsın. Bax, 5 qatın içinə gir at. 5 qatın içinə gir at. 5 qatın içinə gir at. 5 qatın içinə girib atın uşaqlar. Hədiyyə atmaq istəyənlər 5 qatın içinə girin atın. 5 qatın içinə girin atın. Haydi, haydi. Görüm sizi, görüm sizi. 5 qatın içinə girin atın. Sabina Ro, təşəkkür. 5 qatın içinə girin. Kama, çox sağ ol, təşəkkür. 5 qatın içinə girin atın. Qəşəkkür. Gün ayım, təşəkkür. Kamam, çox sağ ol. Sabina Ro, təşəkkür. 1K adam uşaqlar. Hər kəs 2 dəfə ekran tıkı eləsə. Hər kəs bu belə 1-2, 1-2, ekran tıkı 1-2, 1-2, 1-2. Çox belə dayanmadan tıklamanıza ehtiyac yoxdur zaten. Vuranda yetərlidir. Valla getdik. Qalacaq sonra da, bəli, bəli. Ay, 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 ay. Axırda oyunumuz uşaqlar gedir. Getdik canlarım. Bax, çatacaqlar, uşaqlar, çatacaqlar. Qoymayaq, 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 son saniyələr. Sənə bahalı gəlin. Uşaqlar, bir dənə qoruyun son saniyələri ürəyim. Bəs şu uşaq bir aydan sonra gələcək inşallah. Əkbər aşağıda zaldadır. Şəhid qardaş, salam Şəhid qardaş, salam, xoş gəlmisiniz. Sabina Ro, təşəkkürlər. Axşam açacaqsan? Nə? Axşam bilmirəm, baxarıq. Görək, burada olsaq, açarıq, çöldə olsam heç. Verişə gedirik, hə, yaxşı. Verişə getsəm? Zaten mən də verişə qoşulacam da. Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Haber verdiğimiz kimi Pərvin ve Əkbər birlikte Türkiye'ye yollanıblar. O canlı yayım zamanı bildirib ki, övladlarını da Türkiye'ye yanlarına aparacaqlar. Həmin görüntüləri sizlere təqdim edirik.